İsmayıllı rayonunun Sulut kəndində qədim tarixi abidə olan Qasım bulağı bərpa olunaraq istifadəyə verilib. Uzun illərdir ki, bərbat və baxımsız halda olan abidə kənd sakini Fuad Biriyevin öz təşəbbüsü və şəxsi vəsaiti hesabına bərpa olunub. 19-cu əsrə aid Qasım bulağı abidə kimi Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması İnkişafı və Bərpası üzrə Dövlət Xidməti tərəfindən qeydiyyat alınıb. Mənim atam 1941-2021-ci ildə bu kətdə yaşamış, 80 il ömür sürmüş, vəsiyyət eləmiş. Bu bulağı sədaqə olaraq təmir eləyərsən. Mən də atamın vəsiyyətinə uyğun olaraq bu bulağı şəxsi vəsaitim hesabına təmir etmişəm.